Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində mərkəzi yola yaxın belə bir 3 otaqlı həyət evi satılır. Biz hazır evin həyətindəyik. Gördüyünüz kimi trapı var və həyətə girəcək qapıdır. 6 daş hündürlüyündə tikilib. Biz daxil yuxarı. Yəni bura həyətin yan tərəfidir. Kombi aparatı qoyulub. Bir daxil oluruq evin dəhlizinə. Sağ tərəf sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Sənəd bələdiyyənin qeyd-qiymətli kağızıdır. Bura bir otaqdır. Bütün əşyalar qalır. Nə görürsünüzsə qalır. Kombisidir. Yəni kombisidir. Döşəməsi laminatdır. Bu mətbəxidir. Bu ikinci otaqdır. Bu üçüncü otaqdır. Sənəd bələdiyyənin qiymətləndirmə kağızı dediyimə görə mərkəzdə yerləşir. Mağazinə, marketə, yola yaxındır. Yəni dəmir yol vağzalına da yaxındır. Xırdalan dəmir yol vağzalına yaxındır. Start qiyməti 60 mindir. Cüzi endirim olacaq.